Göstərir radio. Qonağımı Azərbaycanda, hətta deyərdim ki, Türkiyədə belə tanımayan yoxdur. Yəni, Türkiyədə yaşayan Azərbaycanlılar yetərincə pərəstiş edirlər bu insana. Titulları çoxdur, amma hamısını bir-bir sadalamayacağım. Sadəcə olaraq bir şey demək istəyirəm ki, xalq tərəfindən sevilən insan, şərəfləndirən insan xalq adamı sayılır. Qonağım xalq adamı Aqil Abbasdır. Xoş gəlmişsiniz. Xoş gördük. Necəsiz? Çox yaxşıyım, Allah şükür. Ruh halınız necədir? Millətimiz çox yaxşıdırsa, mən də çox yaxşıyım. Xalqımız yaxşıdırsa, mən də yaxşıyım. Ağdamdan qayıtmısınız. Bəli. Yəni, belə deyək də, ruhunuz bilirəm ki, oradadır. Bəli. Mən, söylüyün gəlsini. Mən, bu mənim Ağdama deyək ki, işğaldan azad olunandan sonra 4-cü səfərim. Bu səfər onunla bağlı möhtərəm prezidentin. Ağdamda deməli yeni bir şəhərin təməlini qoydu. Yəni obyekt çox obyektin təməli qoyuldu. Amma ki yeni bir şəhərin təməlini qoydu. Dünya səs sala biləcək bir şəhərin layihəsi ilə tanış olduq. Biz gördük ki bu Avropada da belə gözəl şəhər olmayacaq. Deyirlər ki bəs böyüklüyünə falana görə 6-cı şəhər olacaq Azərbaycanda. Mən də deyirəm yox. Biz Ağdamlar üçün elə Azərbaycanda birinci şəhər olacaq Ağdam. Yəni Ağdam bizim üçün birinci şəhər olacaq. Layihələrlə tanış olduq və nələr tikiləcək, nələr planda tutulub. Mənə elə gəlir ki, 4 ildən sonra Ağdamda yaşayış olacaq. Ona zan, həmi böyük müharibə bitib, cəhbə, yəni döyüş bitib, amma yeni bir cəhbə açılıb, o da tikinti cəhbəsidir. Elə bir tikinti işləri gedir ki, inanmazsınız gözlə görməsəniz də. Aqil bəy, bilirəm ki, siz səyahət etməyi, yəni istirahət vaxtlarınızda səyahət etməyi sevirdiniz. İstər Azərbaycan daxili, istər Azərbaycandan kənarda. Ağdamda yəni bir neçə dəfə oldunuz. Özünüz dediyiniz kimi son gediş artıq 4-cü gediş idi. Düzdür, bu da tamam biraz fərqli oldu. Dövlət başçısı ilə bərabər yan-yana, çiyin-çiyinə, layihələrlə tanış olmaq, təməl qoymada iştirak etmək, bəli. Bundan sonra ancaq ora səyahət olacaq, hə? Mən sizə bir söz deyim. Rəşad Məcid var. Bəli, yazısı. Dostumuz. Bir dəfə o bir məqalə yazmışdı mənim haqqımda. Deyir, Aqil Abbasa desələr ki, Parijə, Londona da parlamentdə desələr səfər var, Ağdama ya Ağcavədə deyir, mən Ağdama Ağcavədə gedirəm. Qarabağ, getməz ora. Yəni, həqiqətən elədi. Mənim üçün dünyanın mərkəzi deyək ki, Ağdamdan başlayır, Qarabağdan başlayır. Necə bir Qazaqlı üçün Qazaqdan başlayırsa, bir Lənkaran üçün Lənkarandan başlayırsa, təbii ki, mənim üçün də Ağdamdan başlayır. Dünyanın mərkəzi Ağdam. Və mən həmişə bu 30 il müddətində hələ deputat olmamışdan əvvəl, deputat kimi vəzifəmdə gedib gəlmək. Amma ondan əvvəldə mən gedirdim. Hətta son postu da keçirdim, səngəri də keçirdim, bir dayanırdım Ağdamdan üzvə, bir yarım saat. Həmişə getmişəm, elə bir səfərim olmuş ki, mən getməyəm. Ayda bəzən iki dəfə, bir də bir sözüm var. Mənim doğulduğum kət Ağcavədinin Bayat kəndidir. Orada kəhrizlər var. Gedəndə həmişə bir orada gedib əl üzümü yuvaram. Deyirəm ki, o kəhrizdən su içib gələndən sonra 15 gün Bakıda havalı kimi gəzirəm. Elə bilirəm, məndən güclü adam yoxdur. O kərizin suyu mənə onu verir. Ayağım Qarabağ torpanı. Oradan güc alırsınız da. Torpanı. 15 gündən sonra deyirəm ki, taraf çıxıram əvvəlsin. O da götürürüm maşına, getdi Ağdama. Aqil bəy, belə bir kəlam var da, eşidirdik həmişə, deyirlər ki, kişi ağlamaz. Amma ağlamaq təbii ki, həssaslığın rəmzidir. Ağlayan insanlar istər kişi olsun, istər qadın olsun, hətta yaşı başı olanda belə, bu uşaq kimi saflığın əlamətidir də, yəni içinizdə bir uşaq var. Bax, siz Ağdama getdiniz, gözləriniz doldu, sonra rəqs etdiniz. Bunlar hamısı televiziyadan o qədər gözəl enerji ötürürdünüz ki. Qızım, birincisi Vaqif Cəbralzadənin bir şeiri var. Utanma qardaş, dörd yanın kişisə ağla, utanma. Yəni, sən kişilərin arasındasın, bütün insanınızı var. Məsələn, birinci səfərimdə mən Ağdama girəndə özləmən dəstəklə getməmişdim. Biz
tek yetişim sonra geldi seferler falanlar. O ilk sefer. Ağdam'a girende oğluma zeng eledim. İki oğlum var. Birine zeng eledim. Ki bəs girdim Ağdam'a. Ve tutuldum. Danışa bilmedim. Gördüm ağlayacak. Uşağı eşitmez. Girdim Ağdam'a. Ve telefonu söndürdüm. Telefona da cevap vermedim. Girdim Ağdam'a. Sonra gittim heyetimize, düz birinci heyete girmemiştik. Min aktaranlar demiş ki, heyetinize girme. Heyetten de hasar, buradan dizden aşağı hasar. Bakırsan da heyetinize, heyete girme. Ve orada da götürdüm, hanıma zeng eledim. Dedim ki, heyetimizdeyim. Ve yine tutuldum. Heyetimizdeyim, gene telefonu söndürdüm, danışmadım. İran yani bu hisler kaldı o oynamağa. Sesinde. Ona göre bana lağ elediler, o troll dəstəsi vardı. Lağ elədirə ki, şəhətlər falan. Ruhsuz, hissiyatsız insanlar var. Qarabağ mühəndisi oxuyum, mən Sümrəmov kimi bir ay daha. Paltoluydum, sinmə salmışdım paltonu. Heç sözümü bilmədim, paltonu çıxartdım, attım yerə, üstümdən attım yerə də belə paltonu. Sonra kimsə götürüb əlində saxlamış. Girdim, başladım oynamağa. Məni o, elə bir cəlbir oynamağa, sonra bir Ağdamlı olan adım bilmirəm, o süzdü. Qartal kimi gəldi məndən oynamağa. Dalınca Qarabağ komandası. Hamısı girdi meydana. Ağdamın Qarabağ komandası. Məndən rəqs elədilər. Mən orada hamın dəvəzinə oynayırdım. Şəhidlərin dəvəzinə, qazilərin dəvəzinə. Atamın, anamın da, qardaşımın da, şəhid olan qohumlarımın da. Hamısının dəvəzini o, və camaata bir mesaj verirdim. Yəni, bugün budur. Bilirsiniz, şəhidin yasında saxlayırıq, dərdində yaşayırıq. Amma insan həmişə ağlamazaq, həmişə... Yani İnandırımsa o şəhidlərin də ruhu şadır. Özü də o qədər bu, alındı ki, bütün Türkiyə kanalları hamısı verdi. Bəli. Bütün Azərbaycan kanallarda, Türkiyə kanalları, hətta deyir İran kanalları da verir. Yani İranı baxmamışdım, Türkiyədən dostlar deyir ki, verirlər. Sözüm nə idi də? Qol açdım, oynadım. Özüm oynamadım Allah. O qollar nə nətər açıldı, nə cürmə özüm. Mən qəşəng oynayıram rəqs edirəm. Girdim oynadım uzun illərdə heç belə mən oynamamışdım. Bu dərəcədə. Yəni budur da sən ayağın altında. Mən həmişə deyirdim, nə dağıdırlar dağıtsınlar, torpağı kapara bilməyəcəklər. Torpağı apara bilməyəcəklər. Mən birinci deməli, biz uşaq vaxtı çox yıxılardıq, eləyirdik filan. Yaralan yerə də torpağı belə basırsan, qanı kəsir torpağı. Və həm də uşaq vaxtı, elə bir adam olmuş ki, uşaq vaxtı torpaq yeməsin. Elə. Təbii. Mən birinci Ağdamın torpağını götürdüm, bir çimdə yedim. Dedim, görüm, dadı qaşmayıb ki. Ay. Gördüm, təmiz kərbəcər balanı, nə dadı qaşmayıb, təmiz, gül ki. Yedim. İkinci dəfə həyətimizə girəndə çox qəribə bir hadisə oldu. Oturmuşdum, atam həmişə oturan pilləkəndə söhbət edirdim. Xanım da usta, birdən biləyimi buradan, baş parmağını yuxarıdan böyük bir sancı oldu. Elə bildim, ilan sancdı o dərədə. Belə qalxdım, gördüm, yoxdur, iri bir tikan vardı. İri bir tikan vardı. Nəsə qanımı sümürdüm, sonra da torpaqdan götürdüm. Qoydum onun üstünə, qanım da kəsdi. Torpaqdan da yenə bir çimdik qoydum ağzıma, qanım kəsdi. Bu torpaq ayrı bir şeydir. Hər kəs doğulduğu torpağa oxşuyur. Doğulduğu yerin havasına oxşuyur, suyuna oxşuyur. Bildiniz mi, oradan yığılır, gəlir. Bir dənə də bir söz deyim sizə. Qulu Əskərov gözəl bir müğənniydi, xanəndə idi. Xanəndə idi. İslam Rzayev də böyük bir xanəndə. İslam Rzayev bunu aparır Füzuliyə. Qonaq aparır. Füzulidə böyük meşələr vardı, silik meşələri vardı, falan olmuş anda. Bulaqlar qaynayır gözyaşı kimi. İndi gəzdirirlər, yeyirlər, silirlər. Qulu Əskərov deyir ki, İslam, bu suyu içir, nənəm də oxuyar. Düşün çadır, deyir, kürün suyunu hiç görməyəl oxuya bilərsən. Yani her yerin özünün dadı, havası var. O cümlədən də Ağdam, mənim üçün təmiz başqa bir yerdir. Də. Mənim bütün Mən o, biz Ağdam 10 yaşında köçmüşəm mən. 3-cü sinifdə oxuyurdum. 9-10. 3-cü sinifdə oxuyurdum. Biz Bağcabərdən, yəni Bayat kəndindən köçdük Ağdama. Yəni mənim bütün nəyim var Ağdamla bağlıdır da. De, hətta deyirəm məni qız üstü Ağdamda döyüblər. Vallahi. Yəni və mənim nə qədər məndən oxuyan sinif yoldaşlarım nə qədər şəhid oldu. Dəhşətdir sənin Baxırsan ki, bu yox, bu yox, bu yox, bu yox. Öyün bir yazı yazmışdım Qədir Ustamovla, ovu ilə bağlı.
bir 4 nömrə ədalət krizində getdik. Orada kimlərlə biz ova getmişik, Qədirlə yanı bir yerdə, kimlərlə oturub zarafatlaşırdıq. Bir 30 adamın adını çəkmişik, yazmışım ki, onun 4-ü sağ qalıb. 4-ü. 4-cə nəfər o, həmin o dəy, Ruslar deyil, Kuruqdan, da, yani o dostların içindən 4-cə nəfər sağ qalıb. Anqil bəy, İradə xanımla da getdiniz ora. Baxdım yəni Facebook-dan bəzi şəkillərə İradə xanım da yazmışdı. Doğrudan da çox təsirli bir yazı yazmışdı ki, mən bu evə gəlin gəlmişdim. Yəni illər öncə. Təbii ki, evə də baxanda ev deyil, uçulmuş, dağılmış, yəni bir neçə daş hissəcikləridir. İradə xanım kimi həyat yoldaşı lazım idi elə Aqil bəyə, yoxsa Aqil bəy kimi həyat yoldaşı lazım idi İradə xanıma? Yəni bu çiyin-çiyinə də, yəni ikisi də bir-birini tamamlayır. Deyirlər ki, misal üçün adətən ən güclü bir kinalı, güclü qadın olur. Bəli. 42 ildir tanışıq, 40 il bundan qabaq da toyumuz olub. Toydan təxminən il yarım əvvəldən münasibətimiz olub. Həm də nişanlı olmuşuq. Yəni. Bilirsin nə dərdir. Mən ilk dəfədən elçi göndərdim ki, biz şəhərdə rəsmi nişanlı olaq ki, şəhərdə gedərik, deyərlər Məmməd Arazın qızı kimdənsə gəlir. O sözü, onu adı qorumaq olsun. O adı Məmməd Arazın o təmiz adını, onun qızının təmiz adını qorumaq. Kim nə bilir ki, elə. Amma artıq nişanlıyam hamı da görür, barmağımız düzgümüz. Bir də o məsuliyyət var. Məsuliyyət var. Yəni biz bir-birimizi tamamlayırıq. Düzdür, İradə məndən çox kitab oxuyub, savadlı. Rus dilini gözəl bilir, mən rus dilini elə bilmirəm. Bilmədiyim çox şeyi İradədən öyrənirəm. Hə, elə onu soruşmaq istəyirəm, çox məsləhət edirsiniz. Bəli, nə bilmirəmsə. Dərhal soruşuram. Hətta bir zarafatım da var. Birdən nəsə maraqlı bir şey olurdu. Mübahisə olur. Tez götürüb zəng edirəm ki, sizin 30 saniyə vaxtınız var. 30 saniyə suala cavab edin. Ki, bunlar şey nədir? O milyonerçidə olan kimi. Bəli, bəli, bəli. Yəni belə o dəqiqədə cavab verər. Bir-birimizə Bir-birinizin yaraşığısınız. Bizim söhbətimiz. Mən heç sizi bir-biriniz siz təbrik edirəm. Bizim söhbətimiz səfərlərə çıxdı, uzaq səfərlərə də çıxır. Bir maşınla, də yol yoldaşı. Maşınla. Bizim söhbətimiz nədən olar? Əsərdən, nə bilim, kinodan, teatrdan, belə şeylərdən. Bir də İradənin bir xasiyyəti var ki, qeybət eləməyə xoşlanmır. Yanındakı adam qeybət eləsə, ikisini də zəhər yersin. Oturmaz. Yəni, o insansan otur bir normal söhbətimizə gətdə. İnsani keyfiyyətləri üstündür. Biraz da qara qabaqdır. Elə, çox adam elə bilir ki. Amma maşallah, işıq kimi, yəni, işıq kimi. Mən yazı yazdım qaydandan sonra. Nə qədər bəlkə də qəzəbli, mən düzdür, qəzəbli görmədim heç. Amma ki, nə qədər qəzəbli görünsə də mənə elə gəlir, o parıldır. Mən yazı yazdım, yazmışdım ki, 42 illi tanışdığımızda mən xanımı belə xoşbəxt eləməmişdim. Çiçək kimi çiçəkləmişdi elə bil ağdanda. Çıxdı Şahbulaq qalasına, dedi ki, indi mən buradayım, siz haradasınız? Çünki gəlirdilər, ermənilər orada yeyirdilər, içirdilər, videolar paylaşırdılar, adam çərriyirdi. Buna bax, indi mən buradayım, siz haradasınız? O həyətimizə girəndə, falan da çiçəkləmişdi. Valla, mən belə, bu dərəcədə xoşbaxt görməmişdim onu. Yəni, mənim üçün də təbii ki, gör onda mən nə tər xoşbaxtdan da. Xarakterli birisiz, sözü üzə deyən, yəni belə bilirəm mən sizi. Amma bəzən sözü üzə deyəndə də xoşa gəlmir də, yəni bundan bağlı heç narahat olmuşsunuz, əziyyət çəkirsiniz, incidirsiniz. Əziyyət çəkirəm, bax, birinci nədir? Mənə bir şey demişəm, Azərbaycan xalq qəribə bir xalq ki, səmimi insanları sevmirlər. İnsan səmimi olur, ürəyindəkini deyir. Yəni, yozanlar da olur. Bilirsən nədir? Gəri özünü məmur kimi aparasan da, salamı belə verəsən, deputatsan axsan, sonra oturanda belə oturasan, qalsıqın belə düzəldəsən. Səmimiyyət sıfırdasın. Hə, da belə adamlarla salam, necəsən, salam, barmağın, dörd barmağınla salam. Mən insanlarla arzu görüşürəm. Ürəyinizlə. İnsanlarla ürəyim. Nə tərdir və elə, sonra o sənin danışdığın səmimi sözlə nəsə çıxardırlar, nəsə çıxardırlar və başlayırlar onu sosial şəbəkədə sənin demədiyimiz şeyi, sənin adını yozmaq. Deməli, gedirəm çayxanaya köməkçimlə, derim xəbər elə, mənim Qarabağda ləqəbim müəllimdir. Əgər deyirlərsə, müəllim gəlmişdi, müəllim dönəm, deməli, Aqil Abbasdan. Elə gördüm, çəkilişdən əvvəl gözləyirdik ki, telefona cavab verəsiz. Nə qədər, yəni, adi insanlar, vətəndaşlar, görürsün, nə qədər zəhk gəldi, 3 dəqiqənin içində.
Demek ki dinleyirsiniz onları. Demek dinleyirim. Ki onların yanında olursunuz. Hamısı gelir oturur. Gelirler. Hamıya oturmaya yer yoktu. Yoksa. Derdin öyle problemi var ki, öyle yerinde telefonla hallederim insanları. Bazılarını gelden sonra başta hallederim. Səhmimi danışıram, deyirəm, zarafatlaşıram. Deyirəm, getir, damınağınız var, gelmir damına da oynayaq. Görüm kim, insanın o səviyyə, o səviyyə yenməlisən. Əl açıqsız. Möhkəm. Son qəpiyim varsa, onu kiməsə verməyə uzaq başı çıx gələrəm evə bir matımla. Amma onu kapıya gelen adamı geri kaytarmaram. Bu mənə böyük zərbə olur amma bəzən. Ona yani güc çatmır axı bəzən insanlara. Gücün çatmağında adam dəli olur ki, bunun nədir? Bu gəlib axı bu insan. Buna nəsə bir şey eləmək lazımdır. Hələ dərdi var, səri var, nə bilim nəyi var. Abi küsülü olduğunuz həmkarlarınız var, incikli olduğunuz. Mən ümumiyyətcə küsmək çıxmazın kadınlara məxsusdur. İncidiyim olur. İncidiyim həmkarım olur. Çünkü bakıram ki ben Ağdamı görmək, Ağdama qovuşmaq deyirdiniz, misal üçün o torpağa qovuşmaq falan. Ondan sonra elə bil adam sıfırlanır da, elə bil yenidən doğulursan. Və düşünürsən ki, bəzən, bəlkə bunu, bu adamla incikli qalmayayım, bəlkə bu zamana qədər bu var idi, bunu kənarda qoyum, başqa cürə davam edim. O barədə yəni bir soruşuram bunu. Bir dənə söz deyim, xanım. Yəni, Ağdam sizdə nəyi dəyişdi? Yox, heç nəyi dəyişmədi Ağdam. Bir dənə söz deyim, xanım. Yeganə adamam ki, bəlkə Azərbaycanda kini olmayan adamam. Dünən mənə pislik eləyən bir adam, öz evlə ağır zərbə vurur. Yanıma bir xahişə gəlsə, mən onu bağışlayıram. Düzdür, siz Ağdama 10 yaşında gəlmişsiniz, amma ümumiyyətlə Ağdamlıların bir yumoru var. Düzünü deyim ki, bu Almaniyada yaşayan Azərbaycanlılar arasında da məşhurdur, nə bilim. Hər yerdə, qoyun deyim də onu. Nə ilə razılaşırsınız o yumorlarda, nə ilə yox, nəyə abardırlar? Ağdama 9 yaşımda, 3-cü oxudu. Amma bütün Ağdama gəlib gedirdim, mənim anam Ağdamlıdır. Anam Ağdamlıdır da. Sonra ana tərəf güclü çıxdı, atamı Azərbaycanlı Ağdama köçdü. Həddindən artıq yumor olan cəmaatdır. Səni elə dolayarlar ki, səhər başa düşərsən ki, dönəm səni dolayırmışlar. Doğrudan deyirəm. Ağdamda yani da. Yəni savadlı yumorun da savadlısı var. Ağdamda da və Ağdam haqqında da özün də bəzən. Ağdamlar o anekdotların çoxunu Ağdamlar özü qoşurlar. Olmuş bir şeylər. Əgər görsən nə olmuş ya filan. Məsələn, ən çox xoşmələnin biri New York'da deyir bir adamı tıxaca düşür maşınını. Nə qədər yer tıxaca düşür, düşür dəyər dəyməzinə maşını satır, gedir birinci maşını alır, sonra çıxır gedir. Bu, yəni biz Ağdam camadı fərasətli camadı. Ağdam camadı daşdan pul qazanmağı, çörək qazanmağı bilən camadı, zəhmətkeş camadı, ticarəti gözəl bilər, biznesi gözəl bilər. Həm də elm adamlarıdır, Ağdamdan yüzlərlə alim. Ağdam Xudu Məmmədovun, Rafiq Əliyevin, Adilə Namazovanın, sayım indi bir belə insan, Famil Mehdinin, Şahmar Əhbərzad. Yəni, nə qədər istəsəniz Ağdamdan, yəni belə böyük şəxsiyyətlər deyirəm. Yəni. Həm də elm sahəsində, akademiklərimiz. Azərbaycan Elmlər Akademiyasının birinci vitse prezidenti Dilqən müəllim məsələn Ağdamlıdır. Yəni belə də. Amma biz adətən Ağdam cəmaatı ticarət, filan, zarafat demək, gülmək. Yəni xoş deyildilər. Dostcanlısınız? Möhkəm. Yeyib içmək, məclislər, yəni də dostlarınız üçün qapınız. Elə dincəlirsiniz, yoxsa dincəldiyiniz başqa belə yollar? Dincəldiyim mənim yaxşı musiqiyə qulaq asanda dincəldim. Gözəl musiqi. Mənə ən çox musiqi. Sən də mənim özümü sevdiyim sənətkarlar var tutalım. Mənim ən çox sevdiyim sənətkar Qədir Üstamovdur. Mənim sevdiyim sənətkar Rəmişdir, Alim Qasımovdur, Arif Babayevdir, Mənsumdur. Yəni, başqa janrları dinləmirsiniz, Agil bəy? Başqa janrları? Akif İslamzadədən ötəri ölürəm, ölərəm. Niyə dinləmirəm? Müslüm Maqamayevdən ötəri. Bilirsiniz, yəni, Flora xanım. İlham Əquliyeva. Yəni, biraz... Belə özünüzü müzümə edirsiniz. Musiqi ruha yaxın olan adamın özündən asılı. Allah mənə çox böyük şanslar verib. Yası kimi Allah mabir verici verib. Amma yeganə adamlayam ki, nə tərs ola bilirəm, nə də səsim yox. Amma siz də gözəl kitablar yazırsınız da. Siz də gözəl yazırsınız da. Amma mənim dünyada paxıllığım tutan adam səsi və hansısa bir... Musiqi alətində ifa edən adamdır. Çox sağ olun ki, gəldiniz Agil bəy. İnşallah Allah sizə uzun ömür versin, sağlıqlı ömür versin. Ağdamla bağlı bütün arzularınızı reallaşdıra biləsiniz. Bütün Ağdamla, bütün Qarabağla bağlı. Çox sağ olun ki, gəldiniz. Təşəkkür edirəm. Studiyada qonağım
Ürəyi Qarabağla döyünən, Ağdamla döyünən Aqil Abbasıydı. Salamat qalın.